Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yanvarın 27-sində Azərbaycanın İrandakı səfirliyinə edilən silahlı hücum nəticəsində şəhid olmuş səfirliyin mühafizəsini təşkil edən Orxan Əskərovun nəşi Azərbaycana gətirilib. Şəhidlə vida mərasimi Yasamal rayonunda yerləşən evinin qarşısında keçirilib. Mərasimdə şəhidin yaxınları, həmkarları, rəsmilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Yas mərasimindən sonra Orxan Əskərov 2-ci Şəhidlər Xiyabanında dəfn edilib. Dəfn mərasimində Azərbaycanın dövlət himni səsləndirilib və yayılım ateşi açılıb. Azərbaycan son terror hadisəsindən sonra Tehrandakı səfirliyi bağlayıb. Səfirlik əməkdaşları isə Azərbaycana təxliyə edilib. Azərbaycan Xarici İşlər Nazirinin müavini Xələf Xələfov bildirib ki, Azərbaycan diplomatlarına qarşı təhlükənin olduğu barədə İran rəsmilərinə öncədən məlumat verilsə də, İran bütün xəbərdarlıqlara məsuliyyətsiz yanaşıb. Nazirlik rəsmisi bildirib ki, təhlükəsizliyin təmin edilməsinə görə İran tərəfinə ümidi və etibarı yoxdur. Xələf Xəlafov deyib ki, hər hansı bir ölkədə diplomatik fəaliyyəti dayandırmaq çox məsuliyyətli qərardır. Ancaq yaranmış şəraitdə Prezident İlham Əliyev çətin də olsa bu qərarı qəbul etdi. Xələf Xəlafov deyib ki, Tehrandakı səfirliyimizin diplomatik fəaliyyətinin tam dayandırması Təbrizdəki baş konsulluğun fəaliyyətinə şamil olunmur. O deyib ki, Azərbaycanın bir çox vətəndaşı İrandadır və onların da yardıma ehtiyacı olarsa Təbrizdəki baş konsulluğa müraciət edə bilərlər. Təbrizdəki baş konsulluğun mühafizəsi isə orada çalışan insanların təhlükəsizliyinin təmin olunması isə bütövlükdə İran dövlətinin üzərinə düşür. Xələf Xələfov ümid edir ki, baş vermiş terror aktından sonra müvafiq nəticə çıxaran İran dövləti bir də belə hallara yol verməz. Səfirlik işçilərini qəbul edən hər bir dövlət öz öhdəliklərinə sadiq olmalı, bütün öhdəliklər çərçivəsində müvafiq tədbirlər görülməlidir, deyə nazir müavini bildirib. Tehrandakı səfirliyimizə qarşı törədilən terror aktı zamanı yaralanmış Mahir İmanov və Vasif Tağıyev Bakıdakı xəstəxanalardan birinə yerləşdiriliblər. Terrorçunu zərərsizləşdirərkən 6 qəlpə yarası almış Vasif Tağıyev Tehranda 5 saata yaxın əməliyyat olunub, əməliyyat nəticəsində onun bədəndəki qəlpələr çıxarılıb. Səfirliyin digər mühafizəçisi Mahir İmanov da bədənində aşkar edilən qəlpələrə görə əməliyyat keçirib. Hər iki yaralının vəziyyəti yaxşıdır və yaxın günlərdə xəstəxanadan ambulator müalicəyə buraxılacağı gözlənilir. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin Bakı Regional İdarəsinin rəisi Azər Namazov vəzifəsindən azad edilib. Bununla bağlı müvafiq qərar qəbul olunub və onun dövlət qulluğuna xitam verilib. Belə ki, Azər Namazovun idarə rəisi kimi tarixi mədəniyyət abidələrinin qorunması sahəsindəki fəaliyyətində yol verdiyi nüksanlara görə dövlət qulluğunda fəaliyyətinin müddəti uzadılmayıb və tutduq vəzifədən azad edilib. Sanki hal-hazırda İrana bütün cəbhələrdən hücumlar olunur. Növbəti hücum isə Ukraynadan olub. Belə ki, Ukraynalı hakerlər İranın ən böyük mobil operatorunun saytını sındırıblar. Hakerlər qrupunun sözçüsü Nikita Knişin deyib ki, onlar İran Call operatoruna deyil, İranın demək olar ki, bütün texnologiya sektorunun məlumatlarını əldə ediblər. Kniş bildirib ki, Ukraynalıları məhv etmək üçün silah vermək lazım deyildi. İranın hərbi və bütün mühüm infrastruktur obyektləri Ukraynalıları məhv edən silahların tədarükünə görə hakerlər üçün qanuni hədəfdir. İranın müdafiə obyektlərinə hücum İsrailin pilotsuz uçuş aparatları ilə həyata keçirilib. Məlumatı Wall Street jurnalı yayıb. Jurnalın verdiyi məlumata görə, İsrail İranın 7 hərbi obyektini PUA-larla hədəf alıb, İran tərəfi hadisə ilə bağlı artıq araşdırmalara başlayıb. Məlumatlara görə, dron hücumları nəticəsində İranın qərbindəki
Disful şəhərindəki aviabazada partlayış olub, eyni zamanda Həmədan və Ərəz şəhərlərində də partlayış və yanğınlar baş verib. Yerli sakinlərin sözlərinə görə isə hökumət binalarına hücum edilib. İranın paytaxtı üzərində isə təyyarələr havaya qaldırılıb. İran Müdafiə Nazirliyi İsfahandakı Sursat fabrikinə dron hücumunu təsdiqləyib. Məlumata görə dronlardan biri nüvə hücumundan müdafiə sistemi ilə vurulub, digər ikisi isə partladılıb. Al Arabiya televiziyasının verdiyi məlumata görə İsrail İranın hərbi sənayesini məhv etmək məqsədi ilə xüsusi hərbi əməliyyat keçirib. İsrail isə hələ ki bu bəyanatı şərh etmir. Ermənistanın ən sayılı hərbi hissəsində əsgər bir digər əsgər yoldaşını güllələyərək öldürüb. Ermənistan mətbuatının verdiyi məlumata görə çağırışçı ona təhkim olunmuş AK-74 avtomatını boşaldarkən onunla eyni mövqeydə xidmət edən əsgəri başından vurub. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyindən sonra hərbi Qaravul məntəqəsinin döyüş mövqeyi komandirinin köməkçisi, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu həbs edilib. Hadisə dünən yanvarın 29-unda baş verib. Böyük Britaniyanın Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin verdiyi məlumata görə Rusiya növbəti qismə səfərbərliyə hazırlaşır. Kəşfiyyat Xidmətinin verdiyi məlumata görə yanvarın 22-sində mediada Rusiya sərhədçilərinin ikili pasporta malik qırğız işçi miqrantların Rusiyanı tərk etməsinə mane olub və həmin şəxslərə adlarının səfərbərlik siyahılarında olduğu bildirilib. Yanvarın 23-ündə isə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov qismə səfərbərliyə Bəlik haqda fərmanın qüvvədə saxlandığını deyib. Kəşfiyyat xidməti bildirib ki, Rusiya rəhbərliyi çox güman ki, daxili narazılığı minimuma indirməklə yanaşı, Ukraynaya böyük hücumu təmin etmək üçün tələb olunan yüksək sayda personalı qarşılamaqla bağlı yollar axtarmağa davam edir. Rusiyalı müxalif jurnalist Kirill Martinov öz Twitter hesabında hazırda həbsdə olan Rusiyalı müxalifətçi Aleksey Navalnın yeni fotosunu paylaşıb. O fotonun altına 2023-cü ildə Rusiyada azad insan portreti sözlərini yazıb. Şəkildən də açıq aydın görsənir ki, 46 yaşlı Aleksey Navalny tanınmaz hala düşüb. Xatırladaq ki, o 2021-ci ilin fevralında Rusiyanın federal penitensiyar xidmətinin tələbi ilə İvroşi işi üzrə şərti cəzası ləğv edilərək 3 il 5 ay müddətinə azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənib. Və sonda yanvarın 31-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gün ərzində arabir yağış yağacaq. Axşama doğru isə kəsiləcəyi gözlənilir. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacaq, dağlıq əraziləri isə qar yağacağı gözlənilir. Axşama doğru yağıntılar tədricən kəsiləcək, bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 5-8 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 0-5 dərəcə şaxt olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.